21 ölkənin iştirak etdiyi Beynəlxalq Oddıqlayıcı 2021 forum sərgisində Azərbaycan da iştirak etməkdədir. Ölkəmiz forum çərçivəsində öz turizm imkanlarını, məhsullarını və marşrutlarını təqdim edir. Azərbaycanın tanınmasında xüsusi əhəmiyyət daşıyan bu cür sərgilərdə həmçinin işğaldan azad olunmuş torpaqlarda turizmdə həm Rusiyalılara, həm də tədbir iştirakçılarına təqdim olunmaqdadır. Azərbaycan sərgidə xüsusi stendlə təmsil olunur. Ümumi stendin daxilində isə Şuşa, Şəki və Qəbələ adlı stendlər də qurulub. Ümumilikdə isə sərgidə ölkəmizə 11 şirkət təmsil edir. Bu sərgidə əlbəttə ki, və bu tip sərgilərdə hələ ki biz tanıtım aparırıq, yəni ki satış yox. Yəni bu turizmdə satış məsələsi var ki, turları satırsan, tanıtım aparırıq ki, biz bildiririk ki, bu bizimdir və artıq bizim nəzarətimizdədir və biz qonaq qəbul etməyə hazırıq, əlbəttə ki, və qonaq qəbul edəcəyik. Qonağın qəbul edilməsi məsələsinə gələndə əlbəttə ki, Şuşaya turistlər gələcəklər, amma onun vaxtı və zamanı var, çünki bilirsiniz ki, hələ ki azad edilmiş ərazilərimizdə mina təhlükəsi var, hələ ki infrastruktur qurulur və s. Yəni ki, bütün məhsulları hazırlamağa başlamışıq. Bizim də bir belə deyək, orta və uzun müddətli planımız və strategiyamız var. İşğaldan azad edilmiş ərazilərdə turizmin bərpa edilməsinə, yaradılması ilə, bərpa edilməsinə, inkişafı ilə bağlı. Bu da yenə də 2023, 2025, 2030-cu illərə aid olan mərhələli bir strategiya və planımız var ki, əlbəttə ki, xarici qonaqları biz Şuşaya gətirəcəyik. Sərgi çərçivəsində həmçinin Azərbaycan turizm potensialı imkanlarına dair panel müzakirə təşkil olundu. Qonaqları maraqlandıran suallar verilib, cavablar alındı. İlk öncə qeyd eləmək istərdim ki, artıq pandemiya dövründən sonra ilk dəfə Rusiyada biz özümüzü təqdim edirik və bugünkü tədbirdə Oddıqlayıcı bir sərgidə Azərbaycan Turizm Bürosu eyni zamanda Dövlət Turizm Agentliyi ilə bir yerdə 14 tərəfdaş iştirak edir. Onların arasında məhz qeyd eləmək istərdim ki, Azərbaycan Otel Asosiasiyası, Naxçıvan Turizm Departamenti və Yahudi olan muzeylərin ilk dəfə bizi ilə bir yerdə bu sərgidə çıxış edirlər və onlardan başqa otellər də, turizm şirkətləri də bizə qoşulublar bugünkü tədbirimizə. Qeyd eləmək istərdim ki, bu son pandemiya dövründən sonra mən çox şad oldum ki, Rusiyan turistlərin Azərbaycana maraq hələ ki var və hamı Azərbaycana gəlmək istəyir. Məhz bunun çərçivəsində qış tətili gəldiyimiz, üzümüzə gələn qış tətillə bağlı bizdə olan qış mövsümü ilə Şahdağdı, Tufandağ, Ağbulağdan Xizək bu kompleksləri səfər edəmək istəyirlər. Azərbaycan stendini ziyarət edən Rusiyalılar ölkəmizin turizm potensialının geniş olduğunu bildirərək Azərbaycana səfər etmək niyyətində olduğunu qeyd etdilər. 2 il bundan qabaq Azərbaycan səfirliyində oldum. Orada turizmlə bağlı təqdimat keçirilirdi. Orada çox təəccübləndim. Mən gördüm ki, ölkə öz turizm potensialını inkişaf etdirmək üçün nələr edir və orada hansı imkanlar var. Əlbəttə, bundan sonra mən ora getmək istədim ki, nələr baş verdiyini görüm. Мне очень стало интересно, конечно, мне захотелось посмотреть, что происходит в этой стране. Да, я очень хотел бы посетить. Я ни разу еще не был в Азербайджане. Мен Азербайджанда olmağı çox istərdim. Bir dəfə belə olmamışam. Biz turizm şirkətindən Azərbaycana turistlər göndəririk. Onlar çox məmnundular və bu ölkəyə getməyi məsləhət görürlər. Bizim ailə az da olsa Azərbaycanda musiqi festivalında olub və çox bəyəniblər. İnsanlar Azərbaycanda olan landşaftdan, dağ xizək istirahət mərkəzləri, milli mətbəx və qonaqpərvərlikdən çox məmnundular. Царит в Азербайджане. Это красивые ландшафты, горнолыжные курорты, также дороги. Все шикарно отстроено. Нашим туристам очень нравится Азербайджан. Nəzərinizə çatdıraq ki, turizmin inkişafı və ölkələrə turistlərin cəlb olunmasını təşviq edən beynəlxalq sərgi sentyabrın 9-una dək davam edəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.